Azərbaycan dili çox zəngin və gözəl dildir. Gəl ki, dilimizin zənginliyi hərdən anlaşılmazlıqla nəticələnir. Məişətdə işlətdiyimiz bir çox sözlər, cümlələr bəzən səhv yerə yozulur və çatdırmaq istədiyimiz fikir keçir ikinci plana. Bunu bir daha yoxlamaq üçün gənclər arasında sorğu keçirdik. Soruşduq, o nədir ki, salamda bərk olur, çıxardanda yumşaq? Sofanda bərk, çıxardanda yaş. Ağlıma bir şeylər gəlir, amma nəm... Gör, bir nə fikirlərə düşür. Elə bizcə bu qalmışdı. Penis. Babax, hey, mərifətli danış. Penis. Sən eləsən bu xarabada böyük bir şey yoxdur da. Başqa, məntiqli cavab var. Toyuq. Bu sıxanaya çıxarsan yaş. Yox, bir qaş qaldı. Onda bəlkə olur, çıxardanda yaş. Nə ola bilər? Eyvə. Sofanda bəlkə olur, çıxardanda yaş. Nə bilim oldu, bilmirəm. Ağzı bir şey gəlmir? Yox, yox, yox. Məlumatım yoxdur. 8000 pul alıblar məndən. Hə? Oynamaqlarına bax. Qızı bir avr elədik, qızı. Ağıma başqa şey gəldi. Penis. Az. Ayıbdır da nə milləti bir avr eləmə. Çox. Bir şey gəlmir ağlıma həqiqətən. Suxari. Acından belə elirləri. Sonra? Cips. Yaxşı aram sana. Bir də düşərsən əlimə. Belə deyim də, ağac budağı. Budur, bax. Başqa. Başqa. Başqalarını saydılar. Yəni, bir dənə dedim elə bəs edir məncə. Görüm sizi bu dağa daşa salanın əli qurusun. Dili qurusun, evi yıxılsın. Məncə qramofon. Bu sabotajdır. Sabotaj nədə? Ağlınıza iki o gəldi. İki ağlıma gəldi, o da var da. Şey, qramofon var, ona görə iki onu gördüm, o ağlıma gəldi. Başqa? Suallar da o. Kanadanın bayrağındakı qırmızı yarpaq. Söz geliştirirsən ha, bacı oğlu. Sonra? Nə deyim o? Şey var ya. İranın bayrağında belə alova oxşayan belə nəsə qəlbə qırmızı bir şey, o gəldi. Bu nə daşıdı? Dəlikdi, dəlikdi. Sonra? Sonra. Ucda yox. Sonra, pivəni qara edən o xüsusi bir məhlul mu deyim, yoxsa bir bitki mi deyim o, məncə? Mən özüm tarix nadir kitabını yaşına qədər oxumuşam. Amma sənin dediğini anlamıram. Bu bitavadlar hardan başlar? Sap. Başqa? Belə olsam, mən bilmirəm oyunu. Hər öz bir gün oynayırsınız, elə niyə? O da? Biyabırçılıq. Biyabırçılıqdır. Bəli, bəli, biyabırçılıqdır. Sanki özümü biyabır eləmə. Ağlım etsə gəlmir. Həqiqət, heçsən, heç, cin. Çoxları bu sualımızı qeyri etik biləcək. Amma vallah günah bizdə deyil. Günah sualı kimin nə cür anlamasıdır? Necə deyərlər, hər kəs özü başa düşdüyü kimi anlayır. Əslində isə cavab budur. Bərk. Və yumşaq.